Stereometriya. Fəzada düz xətlər və müstəvilərin qarşılıqlı vəziyyəti. Stereometriya həndəsənin fəza fiqurlarının xassələrini öyrənən bölməsidir. Stereometriyanın aksiyonları. Stereometriyanın aşağıdakı aksiyonları vardır. 1. İxtiyari müstəviyə aid olan nöqtələr və ona aid olmayan nöqtələr var. Şəkildə A nöqtəsi daxildə alfa, B nöqtəsi daxildə alfa, C nöqtəsi daxil deyil alfa və D nöqtəsi daxil deyil alfa. Bu, uyğun işarələrlə göstərilmişdir. 2. İki müxtəlif müstəvinin bir ortak nöqtəsi varsa, onlar bu nöqtədən keçən düz xətt boyunca kəsişirlər. Yəni, A daxildə alfa, A daxildə beta olarsa, alfa kəşmə beta bərabərdir B və A daxildə B olar. 3. Kəşən iki düz xəttdən yalnız bir müstəvi keçirmək olar. Müstəvinin varlığına aid teoremlər. Verilmiş aksiyonların kömək ilə aşağıdakı teoremləri ispat eləmək olar. Teorem. Düz xətt və onun üzərində olmayan nöqtədən bir və yalnız bir müstəvi keçirmək olar. Teorem. Bir düz xətt üzərində olmayan 3 nöqtədən bir və yalnız bir müstəvi keçirmək olar. Yəni, ixtiyari A, B, C nöqtələri üçün A daxildə alfa, B daxildə alfa, C daxildə alfa şərtini ödəyən yeganə alfa müstəvisi vardır. Teorem. İki paralel düz xəttdən bir və yalnız bir müstəvi keçirmək olar. Fəzada düz xətlərin qarşılıqlı vəziyyəti. Fəzada düz xətlər kəşişə bilər, paralel və ya çarpaz ola bilərlər. Tərif. Fəzada iki düz xəttin yalnız bir ortak nöqtəsi varsa, bu düz xətlər kəşişilir. Şəkildə A kəşişmə B bərabər M olduğundan bu düz xətlər kəşişilir. Tərif. Bir müstəvi keçirilə bilən və ortak nöqtəsi olmayan və ya üstə düşən iki düz xətt paralel düz xəttlər adlanır. Yəni, A düz xətti alfa müstəvisinə aiddirsə, B düz xətti də alfa müstəvisinə aiddirsə və A kəşmə B boş yoxluq olarsa, onda A və B düz xəttləri paraleldir. Tərif. Bir müstəvi keçirilə bilməyən və ortak nöqtəsi olmayan iki düz xəttə çarpaz düz xəttlər deyilir. A və B düz xəttlərin çarpaz olması nöqtə və altında düz xətt işarəsi ilə göstərilir. Şəkildə A düz xətti daxildə alfa müstəvisinə, B düz xətti daxil deyil alfa müstəvisinə və A kəşmə B bərabərdir boş çoxluq olduğundan A və B düz xəttləri çarpazdır. Düz xətlərin paralelliyi əlamətləri. Teorem. İki düz xətt üçüncü düz xəttə paraleldirsə, özləri də paraleldir. Yəni, A paraleldir C, B paraleldir C olarsa, onda A paraleldir B-yə. Paralel düz xətlər və müstəvilər. Tərif. Düz xətlər müstəvinin ortak nöqtəsi yoxdursa, belə düz xəttə müstəviyə paralel düz xətt deyilir. A düz xəttinin alfa müstəvisindən paralelliyi belə yazılır. A paralel də alfa. Teorem. Düz xətt müstəvi üzərindəki hər hansı düz xəttə paraleldirsə, onda həmin düz xətt müstəviyə də paraleldir. Teoremi qısaca olaraq belə yazmaq olar. A paraleldir B, B daxildə alfa olarsa, A paraleldir alfa. Bu teoremin tərsi də doğrudur. Müstəvilərin qarşılıqlı vəziyyəti. İki müstəvi aşağıdakı qarşılıqlı vəziyyətdə ola bilər. 1. İki müstəvinin bir ortak nöqtəsi var. Belə müstəvilər həmin nöqtədən keçən düz xətt boyunca kəsişirlər. 2. İki müstəvinin heç bir ortak nöqtəsi yoxdur. 3. İki müstəvinin bir düz xətt üzərində olmayan 3 ortak nöqtəsi var. Belə müstəvilər üst-üstə düşür. Tərif. Ortak nöqtəsi olmayan və ya üst-üstə düşən müstəvilərə paralel müstəvilər deyilir. Alfa və beta müstəvilərinin paralelliyi alfa paraleldir beta kimi işarə olunur. Teorem. Bir müstəvinin iki kəşən düz xətti uyğun olaraq obri müstəvinin iki kəşən düz xəttindən paraleldirsə, onda həmin müstəvilər paraleldir.
Bunu belə işarə etmək olar. A və B cüstətləri daxil harfi A ilə B-nin kəsməsi isə M-dir. Uyğun olaraq A paraleldir A1, B paraleldir B1 və A1, B1 daxildir B-də olarsa, onda alfa paraleldir B-də olar. Paralel müstəvilərinin xassələri. Teorem. İki paralel müstəvi, üçüncü müstəvi ilə kəsişərsə, onda onların kəsmə xəttləri paraleldir. Yəni, alfa paraleldir beta, alfa ilə qammanın kəsməsi A, beta ilə qammanın kəsməsi B olarsa, A paraleldir B olar. Teorem. Müstəvi üzərində olmayan nöqtədən bu müstəviyə yalnız bir paralel müstəvi keçirməyə olar. Teorem. İki paralel müstəvi arasında qalan paralel düzxət parçaları bərabərdir. Yəni, alfa paraleldir beta, AA1 paraleldir BB1, alfa ilə qammanın kəsməsi AB, beta ilə qammanın kəsməsi A1-B1 olarsa, onda AA1 paraleldir BB1-ə. Fəzada düzxətlərin perpendikulyarlığı. Tərif. Fəzada düzbucaq altında kəsişən iki düzxətdə perpendikulyar düzxətlər deyilir. Müstəvi üzərində olduğu kimi A və B düzxətlərinin perpendikulyarlığı A perpendikulyardır B kimi işarə olunur. Teorem. Kəsişən iki düzxət uyğun olaraq perpendikulyar iki düzxətdə paralel olarsa, onda onlar da perpendikulyardır. Deyilənlər aşağıdakı işarələrlə göstərilir. A1 perpendikulyardır B1, A1 ilə B1-in kəsişməsi M, A ilə A1 paralel, B ilə B1 paralel olarsa, onda A perpendikulyardır B-yə. Düzxətlə müstəvinin perpendikulyarlıq əlaməti. Tərif. Düzxət müstəvi üzərində yerləşən hər bir düzxətlə düzbucaq əmələ gətirirsə, onda bu düzxət müstəviyə perpendikulyardır. A düzxətli və alfa müstəvisinin perpendikulyarlığı A perpendikulyarda alfa kimi işarə olunur. Teorem. Düzxət müstəvi üzərindəki iki kəsişən düzxətin hər biri ilə düzbucaq əmələ gətirirsə, düzxət həmin müstəviyə perpendikulyardır. Yəni AB daxilində alfa, A ilə B-nin kəsişməsi M, C perpendikulyarda A, C perpendikulyarda B olarsa, onda C perpendikulyarda alfa olar. Teorem. Eyni düzxətdə perpendikulyar olan iki müstəvi paraleldir. Yəni A perpendikulyarda alfa və A perpendikulyarda beta olarsa, onda alfa paraleldir beta olar. Tərs teorem. Paralel müstəvilərdən hər biri hər hansı düzxətdə perpendikulyardırsa, digər müstəvi də həmin düzxətdə perpendikulyardır. Yəni, alfa paraleldir beta, alfa perpendikulyarda A olarsa, onda beta da perpendikulyarda A olar. Teorem. Əgər iki düzxət eyni müstəviyə perpendikulyardırsa, onda həmin düzxətlər paraleldir. Yəni, A perpendikulyarda alfa, B perpendikulyarda alfa olarsa, onda A paraleldir B olar. Tərs deyərim. Paralel düzxətlərdən hər biri hansı müstəviyə perpendikulyardırsa, digər düzxət də həmin müstəviyə perpendikulyardır. Yəni, A paraleldir B, A perpendikulyarda alfa olarsa, onda B perpendikulyarda alfa olar. Perpendikulyarlar və maillər. Tərif. Müstəvi xaricində götürülmüş nöqtədən bu müstəviyə çəkilmiş perpendikulyarın müstəviyə qədər olan parçasına verilmiş nöqtədən verilmiş müstəviyə çəkilmiş perpendikulyar deyilir. Tərif. Müstəvini kəsən, lakin ona perpendikulyar olmayan düzxətdə mail deyilir. Alfa müstəvisi üzərində olmayan M nöqtəsindən bu müstəviyə MA perpendikulyarın MB maili çəkilərsə, və A perpendikulyarın B mailin oturacağı olarsa, onda AB parçasına B mailinin alfa müstəvisi üzərindəki proyeksiyası deyilir. Teorem.
müstəvi xərcindəki nöqtədən A müstəvisinə perpendikulyar AO və maillər AB, AC, AD çəkilərsə 1. Perpendikulyar tiyərin maildən qısadır. Yəni AO kiçikdir AB, AO kiçikdir AC, AO kiçikdir AD. 2. Proyeksiyaların bərabər olan maillər bərabərdir. Yəni OB bərabərdir OC olarsa, AB bərabərdir AC olar. 3. 2 maildən proyeksiyaları böyük olan mail böyükdür. Yəni OD böyükdür OB olarsa, AD də böyükdür AB olar. Nöqtədən müstəviyə qədər məsafə. Tərif. Verilmiş nöqtədən verilmiş müstəviyə qədər çəkilmiş perpendikulyarın uzunluğuna nöqtədən müstəviyə qədər olan məsafə deyilir. Şəkildə AM bərabərdir D, M nöqtəsindən alfa müstəvisinə qədər olan məsafədir. Perpendikulyar müstəvilər. Tərif. İki kəsişən müstəvinin kəsişmə xəttinə perpendikulyar olan üçüncü müstəvi onlara perpendikulyar düz xətlər üzrə kəsişərsə, onda müstəvilərə perpendikulyar müstəvilər deyilir. İki müstəvinin perpendikulyarlığı əlaməti. Teorem. Müstəviyə perpendikulyar olan düz xəttdən keçən müstəvi həmin müstəviyə də perpendikulyardır. Yəni A perpendikulyardır beta. A daxildə alfa olarsa, onda alfa perpendikulyardır beta olar. Teorem. Bir müstəviyə perpendikulyar olan iki müstəvinin kəsişmə xətti həmin müstəviyə perpendikulyardır. Yəni A perpendikulyardır gamma. Beta perpendikulyardır gamma. Alfa ilə beta'nın kəsişməsi AB olarsa, AB perpendikulyardır gamma olar. Teorem. İki perpendikulyar müstəvidən birinə perpendikulyar olan düz xətt ya o biri müstəvi üzərindədir, ya da ona paraleldir. Yəni alfa perpendikulyar beta, A perpendikulyar beta olarsa onda A daxildə alfaya və ya A paraleldə alfaya. Çarpaz düz xətlər arasındakı bucaq və məsafə. Tərif. Çarpaz düz xətlər arasındakı bucaq bu xətlərə paralel olmaqla kəsişən iki düz xəttin əmələ gətirdiyi eyni adlı bucağa deyilir. Tərif. Çarpaz düz xəttdən hər birinə perpendikulyar olan parçanın uzunluğuna çarpaz düz xətlər arasındakı məsafə deyilir. İki çarpaz düz xəttin bir və yalnız bir ortaq perpendikulyarı var və həmin perpendikulyar bu düz xətlərdən keçən paralel müstəvilərin ortaq perpendikulyarıdır. Düz xəttlə müstəvinin arasındakı bucaq. Tərif. Düz xəttlə onun müstəvi üzərindəki proyeksiyası arasındakı bucağa düz xəttlə müstəvi arasındakı bucaq deyilir. Şəkildə A düz xətti alfa müstəvisini A nöqtəsində kəsir. Bu düz xəttlə onun həmin müstəvi üzərindəki proyeksiyası arasındakı gamma bucağına A düz xətti ilə alfa müstəvisi arasındakı bucaq deyilir və gamma bərabərdir. Aynən alfa arasındakı bucaq kimi işarə ilə göstərilir. 3 perpendikulyar haqqında teorem. Müstəvi üzərində mailin oturacağından keçilmiş düz xətt mailin proyeksiyasına perpendikulyardırsə, onda o mailə də perpendikulyardır. Tərs teorem. Müstəvi üzərindəki düz xətt mailə perpendikulyardırsə, onda o maillərin proyeksiyasına da perpendikulyardır. Başqa sözlə, A perpendikulyardır alfa, B kəsişmə alfa, B perpendikulyar deyil alfa, C B-nin alfa üzərindəki proyeksiyasıdır, D daxildə alfa olarsa, onda C perpendikulyardır deyə olmasından B perpendikulyardır deyə alınır. Nümunələr. Məsələ 1. Düzbucaqlı ABC üçbucağın katetləri 15 cm və 20 cm-dir. C düzbucaq təpəsindən bu üçbucaq müstəvisinə CD bərabər 35 cm perpendikulyarlığı çəkilmişdir. D nöqtəsindən AB hipotenuzuna qədər olan məsafəni tap. 50. Üçbucaq ABC-də C-in perpendikulyarda AB çəkək. Onda Pifaqor teoreminə görə AB bərabərdir kök altda 20-nin kvadratı üstə gəlsin 15-in kvadratı, o da bərabərdir 25 cm.
SABS'nin sayısı beraberdir. 2'de 1 burasının 20, burasının 15. O da beraberdir. 2'de 1 burasının 25, burasının SM. Buradan SM beraberdir. AC burasının BC bölünsün AB. O da beraberdir. 20 burasının 15 bölünsün 25. Ve neticede 12 santimetre alır. 3 perpendiküler hakkında teoreme esasen D'nin perpendiküler de AB ve üçbucak DSM'den Pifagor teoremine esasen D'nin beraberdir. Kök altında SM'in kvadratı üstte gelsin SD'nin kvadratı, o da beraberdir. Kök altında 12'nin kvadratı üstte gelsin 35'in kvadratı, o da beraberdir. 37 santimetre alırız. Demeli D'nin beraber de 37 santimetre. Cevap D variantıdır. Mesele 2. AB düzxat parçası C nöqtəsində alfa müstəvisini kəsir və AC bölünsün CB bərabər 4 bölünsün 1. A nöqtəsindən alfa müstəvisinə qədər məsafə 2 cm olarsa, B nöqtəsindən bu müstəviyə qədər olan məsafəni tapın. Həlli. A və B nöqtələrindən alfa müstəvisinə AF və BY perpendikulyarlığını çəkək. Tutaq ki, AC beraber 4x, CB beraber de x. Burada BC üçbucağı ve ACF üçbucakları okşar olduğuna göre AC bölünsün CB beraber de AF bölünsün BE. Buradan BE beraber de CB varsın AF bölünsün AC. O da beraber de 2x bölünsün 4x. O da beraber 0.5. Demek ki BE beraber 0.5 cm. Cevap A variantıdır. Mesele 3. Müstəvi xaricində götürülmüş nöqtədən bu müstəviyə AB perpendikulyarı və AC AD mayilləri çəkilmişdir. Bucaq ACB bərabərdir, bucaq ADB də bərabərdir 60 dərəcə, bucaq CAD bərabərdir 90 dərəcədir. Üçbucaq ACD-nin xaricində çəkilmiş çevrənin radiusunun AB parçasının uzunluğuna olan nisbətini tapın. Həllin. AC və AD mayilləri alfa müstəvisi ilə eyni bucağı əmələ gətirdiklərinə görə bərabərdirlər. Tutaq ki, AC bərabər CD bərabər DX. Onda CD bərabər 2, L, o da bərabər X kök altında 2 və ya L bərabər X kök altında 2 bölünsün 2 olar. Digər tərəfdən ABC üç bucağından AB bərabər AC sinus 60. O da bərabər X kök altında 3 bölünsün 2. Buradan L bölünsün AB beraberdir. X kök altında 2 bölünsün 2. O da bölünsün X bölünsün kök altında X bölünsün 2. Onda X'ler ixtisar olunsa sadeleşmeden sonra kök altında 6 bölünsün 3 alarak. Cevap C variantıdır. Mesele 4. Oturacağı 6 cm, yan tarafı 5 cm olan beraber yanı üçbucağın dahiline çekilmiş çevre mərkəzindən üçbucaq müstəvisindən uzunluğu 1 cm olan perpendikulyar qaldırılmışdır. Bu perpendikulyarın ucundan üçbucaq oturacağına qədər olan məsafəni tapın. Həlli. Tutaq ki, ABC üçbucağında AB bərabər 5, o da bərabər 5 cm, AB bərabər 6 cm, DO bərabər 1 cm, AY bərabər YB-yə, DO perpendikulyar da alfadır. DY parçasının uzunluğunu tapaq. ABC üçbucağının sahəsi bərabər 2-də 1 CY vırılsın AB, o da bərabər P vırılsın R. Digər tərəfdə CY bərabər kök altı BC kvadrat minus BY kvadrat, o da bərabər kök altı 25 minus 9, o da bərabər kök altı 16, o da bərabər 4-də. P yarım perimetri bərabərdir, kəsr xətti, sürətdə 5 plus 5 plus 6, məxrəcdə 2, o da bərabər 8-də. Onda ABC üçbucağının sahəsi SABC bərabər 2-də 1, burası 4, burası 6, o da bərabərdir 8 R. Buradan R bərabərdir 2, burası 6, bölünsün 8, o da bərabərdir 1,5 cm. Onda DYO üçbucağından Pifagor teoreminə görə DY bərabər kök altında DO kvadrat üstə gəlsin 17-nin kvadratı, o da bərabər kök altında 1 üstə gəlsin 9 bölünsün 4, o da bərabər kök altında 13 bölünsün 2 cm. Cavab Y variantıdır. Məsələ 5. CA və DB parçaları 120 dərəcəli CABD 200-lü bucağının tilinə perpendikulyardır. AB bərabər 3 cm, CA bərabər 1 cm, BD bərabər 2 cm olduğunu bilərək CD-nin uzunluğunu tapın.
50. D nöqtəsindən DB perpendicular da AB, A nöqtəsindən AY perpendicular da AB çəkək. Onda AY perpendicular da DY olar. SY və SD parçalarını çəkək. 3 perpendicular haqqında teoremi əsasən SY perpendicular da 7 və şücaq SY7-nin düzbücaqlı 3 bücaq olmağı alınır. AY DB düzbücaqlıdır. AY bərabər BD bərabər 2 cm, AB bərabər 7 bərabər 3 cm. Üçbücaq CAY'de kosinusun teoremine göre CY bərabərdir AC kvadrat üstte gelsin AY kvadrat minus 2 vurulsun AC vurulsun AY vurulsun kosinus 120 derece. Kıymetlerin yerine yazıp hesaplasak o da beraber olarak 1 üstte gelsin 4 minus 2 vurulsun 1 vurulsun 2 vurulsun mütevazı içerisinde menfi 2'de 1. O da beraberdir 1 üstte gelsin 4 üstte gelsin 2 o da beraber 7 cm. Onda CY'de üçbucağında Fagot teoremine esasen CD'nin kvadratı beraber CY'nin kvadratı üstte gelsin YD'nin kvadratı o da beraberdi. 7 üstte gelsin 9 o da beraber 16 cm kvadrat alırım. Buradan CD beraber kök altı 16 o da beraber 4 cm olar. Cevap B variantıdır.